44 günlük Vətən müharibəsində qəhrəmancasına döyüşərək şəhadətə ucalan qəhrəmanlarımızdan biri də əslən Füzulidən olan Elşən Quluzadədir. Danışmaq olmur həqiqətən, yəni qardaş ilişkisi həqiqətən çox ağır ilişkidir. Allah heç kimə, yəni qəlbindən cavan qardaşları vurmasın. Yoldaşlarının dediyinə görə bir postda tək başına 28 erməni öldürüb. Xüsusi təyinatlı qüvvələrin çavuşu Elşən Quluzadə Vətən müharibəsi zamanı yaralanan xüsusi təyinatlı çavuş Elşən Quluoğlu Quluzadə şəhidlik zirvəsinə ucalıb. Şəhidimiz doğulub boya başa çatdığı Füzuli rayonunun 2-ci Mahmudlu kəndində torpağa tapşırılıb. O, xüsusi təyinatlı avangard döyüşçü kimi Vətən müharibəsi zamanı Murovdan yüksəkliyinin düşməndən azad edilməsində şücaət göstərib. Həmçinin Cəbrayıl uğrunda gedən döyüşlərdə bir çox uğurlu tapşırıqları fəallıqla yerinə yetirib. Hadrut istiqamətindəki ağır döyüşlər zamanı Elşən snayper gülləsinə tuş gələrək baş nahiyəsindən ağır yaralanıb. Elşən həmişə deyirdi ki, ana fəxr elə ki, Elşən kimi oğlun anası. İndi də fəxr eləyirəm ki, Elşən kimi oğlun anasıyam. Heç nədən qorxmadı balam. Sinəsini verdi qabağa. Körpələr üçün, anaları, bacıları üçün. Sinəsini verdi ancaq qabağa balam. Dözə bilmirdi. Deyirdi, mən də gedəcəm döyüşəm.